Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Putin son və ən güclü silahını işə saldı, dünyanın qorxduğu başına gəlir. Məsələ ondadır ki, Rusiyaya dəstək verən İtaliya Ukraynadan taxıl ixrac edilməsə, Afrikada ərzaq müharibələri başlayacağını bəyan edib. Ancaq buna baxmayaraq ABŞ və Böyük Britaniya İtaliyanın Rusiya ilə anlaşma planını dəstəkləmir. Ağ evdə və Londonda hesab edirlər ki, əgər anlaşma olacaqsa, bu barədə yekun qərar Ukrayna tərəfindən verilməlidir. Yəni Almanya, Fransa və İtaliyadan fərqli olaraq ABŞ Böyük Britaniya cütlüyü Ukraynaya ərazi güzəştləri etdiyi ilə bağlı təzyiq göstərmək niyyətində deyil. Bu isə o deməkdir ki, Rusiyanın artıq işə saldığı taxıl və ya ərzaq silahı da işə yaramaya bilər.